15 min və yaxud 10 min qalana qədər Rusiya sülh məramlıları imkan verəcək bu köçkün sürətli şəkildə davam etməsinə. Amma ə, demək, çünki onların orada mövcudiyyəti də onların saylarından asılıdır. Yəni konkret mərhələdən sonra Rusiya sülh məramlıları prosesə müdaxilə edəcək ki, Ermənlər Uranı tərk etməsinə. O zaman mümkün ola biləcək və yaxud ortaya çıxa biləcək hansı qarşıdurmanın əlamətlərini görürsünüzmü? Mümkündürmü o vaxt bir qarşıdurma çıxsın Rusiya ilə Azərbaycan arasında? Rusiya prosesə müdaxilə etsin. Yox, mən mümkün görmürəm ə, və ə, mən hesab edirəm ki, bu imkansız sayılır. Rusya sülmeramları bölgeden dediğimiz kimi görünen budur ki 25. yılda gideceğiz. Belki daha tez. Orda normallaşma nə zaman olsa, Azərbaycan öz ərazilə içində nə zaman nəzarət etsə, biz Rusya sülh məramlarının oradan getməsini təmin edə bilər. Çünki artıq Ermənistan bizim üçün tərəf deyil, üçüncü tərəf deyil. Əslində 10 noyabr bəyanatındakı Ermənistan imza atmışdı. Artıq Ermənistanın o imzasına heç gərək yox, çünki ərazi tamamilə Azərbaycanın nəzarəti altındadır. Ermənlərin böyük bir qismi də oradan çıxıb gedibdi. Azərbaycan və Rusya arasında qaldı məsələ. Bu məsələ Azərbaycan və Rusiya arasındadır artıq və yaxın gələcəkdə də bu mövzuya bir daha qayıdacaq.